Qənimət bəy, çox təəssüf ki, 2024-cü ilin dövlət büdcəsi optimist olmaq üçün heç bir şans vermir. Yəni büdcəyə belə ötəri nəzər salanda ilk baxışda nə görünür? Birincisi o görülür ki, ümumiyyətlə büdcədə artım yoxdur. Hətta Maliyyə Nazirliyinin hazırladığı iki variantda büdcədə azalma var idi. Həm gəlirlərin, həm xərclərin 2023-cü illə müqayisədə azalması var idi. Yəqin ki, sonradan İlham Əliyev, Nazirlər Kabineti düşündülər ki, bu onların təbliğatına mani olar. İnsanlarda sual yaranar ki, nəyə görə biz böyümək əvəzinə daha da kiçilirik, iqtisadiyyatımız büdcədə iqtisadiyyatın əsas göstəricilərindən biridir. Ona görə də belə özlərinə biraz əl qatıb o azalmanı aradan qaldırdılar və demək olar ki, 2024-cü ilin büdcəsi elə 2023-cü ilin büdcəsi ilə təqribən eyni böyüklükdədir. Bax, birinci yadda qalan budur ki, heç bir real böyümə yoxdur büdcədə. Nə gəlirlərində, nə xərclərində demək olar ki, əhəmiyyətli bir fərq yoxdur. Bax, bunun özü elə hamımızı düşündürməlidir. Baxın, Azərbaycanın əsas resursu nədir? Neft və qaz. İxracatımızın 90%-dən artığı nədir? Neft və qaz məhsulları, özü və məhsulları. Və belə bir vəziyyətdə ki, neftin də, qazın da qiyməti hal-hazırda çox yüksəkdir və yeri gəlmişkən paradoksa baxın ki, bütün dünyanı narahat edən münaqişələr, deməli Azərbaycan kimi neft və qaz satan enerji resursları ilə zəngin ölkələrə iqtisadi baxımdan sən demə faydalıymış. Yəni biz bu dünyadakı münaqişələrin çoxluğu səbəbindən neftimizi və qazımızı baha satırıq. Yəqin ki, daha bir müddətdən sonra belə şanslar olmayacaq. Bu qiymətlər olmayacaq. Çünki həm alternativ enerji mənbələrinə çox böyük sərmayələr qoyulur, həm də ümumiyyətlə artıq yanacağa, qaza da tələbat müəyyən qədər azalacaq və bu qiymətlər yəqin ki, yaxın gələcəkdə olmayacaq. Yəni biz maksimum yüksək qiymətlə neftimizi, qazımızı satırıq və bu məqamda da bizim büdcəmiz artmır. Başa düşürsünüzmü? Bunun özü ciddi bir düşündürücü məqamdır. Nəyin etirafıdır bu? Onun etirafıdır ki, ölkədə real iqtisadiyyat yoxdur. Bizim əgər nefti, qazı kənara qoysaq, bizim iqtisadiyyatımız acınacaqlı vəziyyətdədir. Təsəvvür eləyin, bizdən qat-qat balaca olan Ermənistanın, Gürcüstanın iqtisadiyyatından da dəfələrlə az olar bizim iqtisadiyyatımız əgər nefti, qazı kənara qoysaq. Bizim cəmi qeyri-neft İxracatımız 2 milyarddan biraz artıq. Təsəvvür eləyin. Nə dərəcədə bizim iqtisadiyyatımız bərbad vəziyyətdədir. Bax, birinci gözə dəyən bundan ibarətdir. İkincisi sizin sualınıza bağlı deyim ki, xeyli müddətdir ki, ölkədə sosial proqramlar həyata keçirilmir. Ümumiyyətlə, maaşlar, pensiyalar, müavinətlər ciddi şəkildə artırılmır və təəssüf ki, gələn il də artırılmayacaq. Deməli, büdcədə belə bir vəsait nəzərdə tutulmayıb ki, o vəsaitin hesabına pensiyalarda, maaşlarda, müavinətlərdə ciddi bir artım olsun. Dövüşdə sosial xərcləmələr üçün ayrılan vəsaitlər cəmi 5,2% artıb. Yəni mövcud qanunvericiliyə görə onsuz da pensiyaları, müavinətləri orta aylıq əmək haqqına uyğun olaraq artırmalıdırlar. Bu da bunların başqa bir əslində belə deyək, sui-istifadəsi və xalqa qarşı atdıqları addımdır. Əvvəlcə bilirsiniz ki, pensiyaların indeksləşməsi olurdu inflyasiya səviyyəsinə görə. İnflyasiya səviyyəsi bir qayda olaraq orta aylıq əmək haqqının artım səviyyəsindən çox olurdu. Deməli o pensiyaları daha artıq rəqəmlə, məsələn 10% yox, 5-6% artırsınlar deyə o meyarı dəyişdilər, onu bağladılar pensiyaların indeksləşdirilməsini orta aylıq əmək haqqına. Ona görə çox güman ki, bu ilin axırına qədər orta aylıq əmək haqqı nə qədər artacaqsa, gələn ilin yanvarında pensiyalar o qədər indeksləşdiriləcək. Yəni bu pensiya artımı deyil. Siz bu siyasi PR-la məşğul olan bu yaltaq dəstəsinin sözlərini ciddiyə almayın, əziz həmvətənlər. Heç bir pensiya artımından söhbət getmir. Əgər orta aylıq əmək haqqı ilin axırında məlum olsa ki, məsələn 9-10% artıb, hərçənd ki, Azərbaycanda real inflyasiya bu ilin ərzində 20-30% arasında olub. Hələ rəsmən etiraf elədikləri 12%-dir. Beləliklə, əgər məlum olsa ki, bir 9-10% həddində orta aylıq əmək haqqı artıb, o zaman qanun tələb edir ki, pensionerin aldığı pensiyada həmin o orta aylıq əmək haqqına uyğun olaraq
Yani inflasyonu kompensasiye eləməkdən ötürü 9-10% artsın. Bu pensiya artımı deyil. Bu pensiyanın indeksləşdirilməsidir. Və çox təəssüf ki, bu da bir bizim ölkəmiz üçün, xüsusilə pensiya alan milyonlarla insan üçün bəd xəbərdir ki, nəinki gələn il pensiyaların və müavinətlərin artması nəzərdə tutulmur, hətta o bir ildə də bu gözlənilmir. Çünki Milli Məclisə təqdim olunmuş büdcə ilə bağlı sənədlərdən belə məlum olur ki, hökumət hələ 2025-ci ildə də ölkədə, məsələn, orta aylıq əmək haqqının cəmi 6% artacağını proqnozlaşdırır. Nə deməkdir bu? Əgər hələ 2025-ci ildə də proqnoz hələ özünü doğrultsa, 6% artsa orta aylıq əmək haqqı, deməli, pensiya növbəti ildə də ancaq o qədər indeksləşəcək. Bu qədər məsələ. Ona görə çox təəssüf ki, baxmayaraq ki, bəli, İlham Əliyevin dediyi kimi, sizin sualınızda da bu var ifadə ki, artıq Qarabağla bağlı əsas məsələ həllini tapıb, hər halda hökumət belə iddia edir və normalda məntiqlidir ki, hökumət üzünü çevirməlidir xalqa doğru, sosial proqramların həyata keçirilməsinə doğru, nəhayət bu millətin uşaqları uşaq pulu almalıydılar, nəhayət bu yerlə sürünən müavinətlər qaldırılmalıydı ki, bizim qazilərimiz canına qıymasın, nəhayət o veteranlara verilən 80 manata utanc verən rəqəm dəyişdirilməliydi, bunların heç bir olmayacaq. O cümlədən həmin o 1,2 milyon pensionerin alacağı pensiyalar da əhəmiyyətli şəkildə artmayacaq və ümumiyyətlə büdcədə ciddi bir iqtisadi inkişafa zəmin yaradacaq heç nə yoxdur. Və büdcəni xarakterizləyən başqa bir məqam da bundan ibarətdir ki, pulun ən çox hissəsi gedəcək müdafiə xərclərinə və Qarabağın bərpasına. Yeri gəlmişkən, əlbəttə ki, məntiqlidir ki, azad olunmuş rayonların bərpası xeyli vəsait aparmalıdır. Amma daha bu qədər də yox. Qarabağ torpaqları azad olanda müstəqil ekspertlər hesablayırdılar ki, bütövlükdə həmin o 20% bizim azad olunmuş torpaqlarımızın hamısının tam olaraq bərpası üçün haradasa 35-40 milyard manat arası, o zamanki kursla da, elə indiki kurs hələ sabitdir, onunla deməli pul lazım olacaq. İndi hökumətin təqdim elədiyi proqrama görə 2026-cı ilə qədər, yəni 2022, 23, 24, 25, 26-cı ilin sonuna qədər Qarabağın bərpasına artıq 30 milyard manatdan artıq vəsait qoyulacaq. Amma bu müddətin ərzində hökumət proqramına görə Qarabağ əhalisini yalnız 20% hələ qaytarılacaq Qarabağa. Yəni yalnız 5-də 1-in oraya qayıdışını təmin etmək üçün 30 milyard manatın üzərində pul tələb olunur. Bu bütün proqnozları alt-üst edir. Bilirsiniz bu nədir? Bu, nəzarətsiz şəkildə pulların israf edilməsi və korrupsiya yolu ilə tarmar edilməsi deməkdir. Bu qədər böyük xərclər əlbəttə ki, israfçılıqdan və korrupsiyadan xəbər verir. Heç bir nəzarət yoxdur oradakı xərcləmələrə. Hətta mən sizə bir şey deyim. Formal olaraq orada hansısa tender qaydalarına əməl olunmuş olsa belə, o da olunmur. Yenə də bu şəffaflığı təmin eləmir və ədalətli yanaşmanı təmin eləmir. Nəyə görə? Çünki normal tenderlərin keçirilməsi üçün, şəffaflığın təmin olunması üçün azad iqtisadi mühit olmalıdır. Sahibkarlar arasında yarış olmalıdır. Yəni, məsələn, hansısa bir dövlət satın almasını əldə eləməkdən ötürü onlarla bəzən şirkət yarışmalıdır. Onlar öz təkliflərini verməlidirlər. İndi məsələn, hansısa bir layihəni Paşa Holding həyata keçirmək istəyirsə, kimin nə cəsarəti var ki, ora alternativ layihə versin? Elə bir imkan varmı Azərbaycanda? Elə bir sahibkarlar təbəqəsi varmı ki, getsin desin ki, yox, bu işi mən udmaq istəyirəm, Paşa Holding udmasın, mən udum. Onu deyə biləcək Azərbaycanda sahibkarlar var, yaxud o tenderdəki qanunsuzluqları ortaya çıxaracaq. Azad media var Azərbaycanda, yoxdur bunların heç biri. Yaxud bütün bunların hamısına nəzarət eləyəcək parlament var Azərbaycanda, yoxdur. Vətəndaş cəmiyyətinə imkan veriblərmi qalsın bütün bunlara nəzarət eləsin, o da yoxdur. Ona görə də baxın, böyük israfçılıq var və bu işdə çox ciddi şəkildə israfçılıq və korrupsiya var. Ona görə də çox böyük vəsaitlər demək olar ki, müəmmalı şəkildə xərclənmiş olacaq. Növbəti bir diqqəti cəlb eləmək istədiyim məqam var bu büdcədə, o da ondan ibarətdir ki, 2024-cü ilin büdcəsində müdafiə xərcləri
çox yüksək miqdarda nəzərdə tutulub, rekord miqdarda 6,4 milyard manat müdafiə xərcləri nəzərdə tutulub. Bu çox böyük rəqəmdir. Mən müqayisə üçün deyim ki, məsələn 2020-ci ildə biz nə etmişik? İkinci Qarabağ savaşını aparmışıq. İkinci Qarabağ savaşını apardığımız ildə bizim büdcəmiz olub 3,8 milyard manat. Təsəvvür edirsinizmi? İndiki 2024-cü ildəki büdcə bizim savaş ilinin büdcəsindən 70% artıq olacaq. 70% artıq olacaq. Bütün başqa sahələrdə belə artımlar yoxdur. O zaman bilirsiniz bu nə deməkdir? Nəyi çıxarır ortalığa bu? Birincisi o hökumət ki tez-tez deyir ki, İlham Əliyev məqsəd yönlü siyasətinlə güya ki hər şeyi bilirdi, planlı şəkildə eləyirdi. Həmin o 2-ci Qarabağ savaşının deməli planlaşdırılmışdı, planlı şəkildə siyasətlə bunların hamısı həyata keçirilmişdi. Bu tezisi vurub dağıdır. Əgər İlham Əliyev doğrudan da hərbi yolla torpaqları azad eləməyə hazırlaşırdısa planlı şəkildə, həmin o 6 milyard 2020-ci ildə xərclənməli idi. Daha gələn il niyə xərclənir ki orduya? Toydan sonra nağaradır bu. Əgər ordu əsas işi görüb qurtarıbsa və əsas işi görəndə sən indikindən 70% az vəsait ayırmışsansa orduya, necə mən inandıra bilərsən ki, sən doğrudan da məqsəd yönlü siyasətlə həmin bu Qarabağ torpaqlarını azad eləməyə gətirib çıxarmışsan? Deməli ki, bu beynəlxalq konyukturanın gözlənilmədən qarşına çıxartdığı fürsətin nəticəsində olub. Baxın, başqa cür izahatı yoxdur. Nəyə görə? Gələn il bizim deməli Azərbaycan rəhbərliyi də deyir ki, artıq Zəngəzura da bir iddiaları yoxdur. O avanturadan da daşırıblar. Deməli, bizi hər hansı böyük bir müharibə gözləmədiyi halda 6,4 milyard 2024-cü ildə müdafiəyə vəsait xərclənir. Hansı ki, zabitlərin, ordunun əmək haqqı alan hissəsinin deməli, əmək haqlarında de facto azalma var. Çünki 2020-ci il savaşına qədər onlara o hərbi vəziyyətdə, ön cəfədə olanların 2 qat əmək haqqı hüququ vardı. Onu həmin o qələbədən sonra aradan qaldırıblar. Amma bütün bunlara baxmayaraq 70% müdafiə xərcləri artıb. Ya burada bizim bilmədiyimiz hansısa bir yeni bir savaşa hazırlıq məsələsi var. Bu da istisna olunmalı deyil. Yaxud da bu onun etirafıdır ki, əslində 2020-ci ildə həqiqətən də bizim ordumuzun təchizatı çox pis vəziyyətdə olub və həmin o mərhum deməli korpus komandirinin müavini Babək Səmidlinin dediyi kimi bizi o zaman məhz Türkiyədən gələn o generalların rəhbərliyi və bayraqdarlar xilas eləyib və indi artıq Azərbaycan hakimiyyəti bunu başa düşüb dildə etiraf eləməsə də ordunun doğrudan da yenidən silahlandırılması ilə məşğuldur. Bu olsa yenə dərdi yaradır. Buna başa düşmək olar. Yox, əgər bu ayrılan vəsaitlərə nəzarət olmayacaqsa, bilirsiniz ki, hal-hazırda ordunun rəhbərliyində neçə nəfərin üzərində məhkəmə prosesi gedir. 100 milyonun üzərində korrupsiyanın araşdırılmağından söhbət gedir. Olmaya ki, həmin bu pullarda növbəti korrupsiyaların predmeti olmaya. Ona görə də, deməli, biz bu barədə də düşünməliyik və bir də onu unutmayın ki, təkcə büdcə siyasəti 2020-ci ildə savaş ilindəki büdcə və 2024-cü ilin dinc dövrdəki büdcəsini müqayisə edəndə çox aydın şəkildə görünür ki, biz 2-ci Qarabağ savaşına heç də məqsəd yönlü hazırlıq şəkildə gəlib qalib olmamışıq. Məhz beynəlxalq konyuktura özü bizim qarşımıza bu fürsəti çıxarıb və o fürsətdən də Azərbaycan ordusu tamamilə məqsəd uyğun formada istifadə edib.